Ve belirlikle anamın yemeğinden yoktur da galiblerin yarışı devam edir. En maraqlı ve pozitif mətbəx şovsunun növbəti iştirakçıları ile neler baş verecek? Kimin yemeği çiğ kalacak? Bəs kimin elinin duzu olmayacak? Elə isə qarşılayın. İki Günay ağa ilə Nərminə karşı yarışacaklar. Yemeğe ana sevgisinden katıp yemeğimin en lezzetlisi oğlumundur, balamındır deyən analar. Biraz da yaxına eləşin, çünkü bu məhz sizin proqramınızdır ve buradaki bütün evladlar her biri deyir ki, anamın yemeğinden yoxdur. Telemekanın en pozitif verilişində hoş gördük her birinizi. Ve bugün ağa nəsbə deyicidim yenə də Nərminlə birlikdə yarışacaq. Hoş gelmişsiniz. Necəsiniz? Yaxşı. Bugün yarış bir balaca fərqlidir. Siz iki günaylara karşı yarışırsınız. Ve onu da deyim ki, onlar çok güçlü rəqiblərdir. Yemek pişirməkdə mahirdirlər. Yemek pişirməklərinə söz ola bilməz. Səliqələrinə söz ola bilməz. Odur ki, diqqətli olun. Ve bugün burada... Göz bağlı. Bəli, gözü bağlı. Eynəyini zəhmət olmasa çıxart və ən yaxşısı, bax, gözlərini bağlayıram ki, gələn dəfə bu hal təkrar olmasın. Və bugün oyunun qaydalarından bir üstünlük var ki, o da bir dəqiqə yox, iki dəqiqə ərzində ərzaq toplamağınız olacaq. İki dəqiqəyə ürəyiniz istəyən ərzaqları toplayırsınız, ondan sonra da ürəyiniz nə istəyir, ondan pişirə bilərsiniz. Hazırıq mı, ağa? Hazırıq. Gözü bağlı, indi qədər nəsə iş görmüsən? İş görməmişim, amma uşaqlığım yadımadır, şu gözü bağlı oyna oynuyordum. Ay, sağ ol, gözü bağlı tutmalar. İki dəqiqə vaxt başladı. Buyur. Nərmin də götürsün, tez. Hatta panayet. Düz gəl, düz gəl, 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 düz gəl, düz gəl. Gözüm əzilib, indi başım əzilər. Çatdım, tatoşka. Tatoşka götür. Yavaş, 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 yavaş. Sen de ben çoram, çoram. Sana ne gelir? Biraz kurulu şey götür. Böyle götür, gel. Düz geldi. Yok bir tarafa. Sol, sol, sol. Düz gel. Göğerdi, göğerdi. Olan sevdim. Düz git, düz git. Dandan, bu defa dandan yok. Koy. Ha, dönüm. Koy, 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 koy. Git hemen da. Bak da bak, bak da bak. Sol, sol. Vaxta bax. 1 dəqiqə 20 saniyə. Pomidor, pomidor. Pomidor, pomidor. Çayıt. Şapala bilir, şubdadır, şubala bilir, şubdadır. Gəl, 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 gəl. Oradan olmaz, oradan olmaz. Haradır bura? Tam gəlmək lazım. Haradır bura? Aha. Söz, bu bir tərəfə. Ya, toyuq götürməliydin. Söz, düz gəldin. Ay, Mərcan, başıma bəla oldun sən. Dizlərim getdi. Hadi hara ya? Gel, gel. Burada, gel, burada, gel, burada, gel, burada, gel, burada, burada, gel, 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 Harad bak. Ora aç, aç, aç onu. Tam soldan, 20. Soldan da yap. Sol, aşağı, aşağıda solda. Aşağıda solda. 18. 17. Pomidor da götürecek. Pomidor götürecek. Mərcan da ki. Pomidor götürecek. Siyar. Ay, pardon. Düz gel, düz gel, düz gel. Düz gel, düz gel, düz gel. 4. Yukarıda, yukarıda siyar. 3. 2. 1. Dizlerim göğerdi. Sen dizlerin öz yerinde. Ben korkumdan bu boyda əziyyətlerimizin bəhrəsi olan mükafatlarımızı qucaqlayıb saxlamışam ki, amandır birden salıb yerə sındırarsan. Sen sağ bilmirsən məndi. Neye sağ? Bura gəlirəm, sağ bura gedirsən. Ay ağa, sen burada neylədin belə? Bütün mətbəxi vurdun bir-birinə. Sen əgər gözü bağlı belə işler görürsənsə burada, gör, gözün açıq olsa nə yiyersin? Hə. Deməli, Mərcan. Can, can, Mərcan. Sonra pomidor, kərəyağı, göyərti, kartof, duz, x
xiyar və 3, 6, 7 atda ingredient var. Biraz bunu qaldırma, bunlar nəfəs almağa görə. Nə bağışla? Ağa, sağ, sol, sağ yazan əlindir. Bilirəm. 7 atda ingredient var. Bu, 14 dəqiqə vaxt deməkdir. Və əlavə üstünə kartofun bişmə vaxtını nəzərə alaraq, 4 dəqiqədə ona görə gəlir. Bu eləyir 18 dəqiqə. Xırdaçılıq eləmirəm. 20 dəqiqə vaxt başladı. Get, düz get. Düz, aha, çatdın, çatdın. Yuxarıda, solda qazanı götür, qazan. Yuxarıda, solda, sol, sol, ağa, hə, götür onu. Hə, biri düşü, biri düşü. Yox, gəl bu tərəf. Mən, səsimə gəl, səsimə gəl. Hə, düz gəlin, düz gəl, düz. Diyan, sö. Kartoşkanı sol. Sobanın üstünə qoymağa mən kömək eləyərim, əli uyandırarsan. Hə, kartoşkanı sol. Bir də bıçağı verməyə yanda su tökümdə onun içində. Sola get, sol, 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 ağa, sol, sol. Ayşı, get onun axırından, get axırına, axırından get. Sö, çatdın, götür. Vay, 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 vay. Yavaş, əli içinə salma, yandırarsan. Aman, günüdür. Gəl, çatdın, deyən, əvvəl bax qazanın yerinə soram, hə. Bir Allahım. Soruşma, ayıb olmasa, bu suyu... Neydi günahım? Bu suyu ne üçün əlavə edirsiniz? Az tök, az tök, az tök. Yo, tok pişirmirəm. Az... Ha? O nədir ki? Ay Allah. Kartof pişirsən. Su az oldu ya, ağa, su az oldu. Davam eləyərəm. Ay, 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 Yəni, bu mətbəxi ağadan sonra sözün əsr mənasında yenidən təmir eləmək lazım olacaq. Ağa, bəli, şirin, qəşən-qəşən yeməyi pişirir öz yerində. Bəs? Dəyim, ora. Həniyə kartoşka? Deyil, sağa gəl, sağa bax, sağa, onun içində. Bəs keçən dəfə bizə Jimmy söz vermişdin. Nə oldu, dedin gələn dəfə gələndə? Ay, Jimmy belə gələcək. Gəlib, gəlib, buradadır. Ay, yanında rəqqasələr belə olacaq. Gələcək. Hələ o gələnə qədər biz öz yeməyimizi pişirək və Jimmy də rəqqasələrini götürüb gələr. Və öz dostlarımızdan məlumat vermək istəyirəm. Verilişimizin baş sponsoru Akbar Çaydır. Akbar Çay şərqin ləzzət möcüzəsidir. Çay adası kimi tanınan Seylonun yüksək dağlıq bölgələrində yetişdirilir. Əllə yığılaraq ekspertlər tərəfindən seçilir. Əla tama malik olan tünd, qara çay müasir avadanlıqlarda hiqyenik şərtlərə əməl olunaraq istehsal olunur. Bu çay dünyanın 80-dən çox ölkəsində məşhurdur. Akbar çayın da sağlamlığa faydası olan çoxlu sayda mineralları var. Bunların arasında ən mühüm əhəmiyyətə malik olan isə xərçəng və ürək xəstəliyinin qarşısını almağa kömək edən antioksidan tərkibinin olmasıdır. Akbar çayının 100-dən artıq yarpaq və paket çeşidləri var. Digər qara çaylara nisbətən şəkərsiz də içilən bu çayın dəmlənməsi də sadə və rahatdır. Gözəl günə bir fincan çay ilə belə təzə dəmlənmiş horoz quyruğu, dadı, ətri, ləzzəti fərqli olan Akbar çayla başlayın. Təşəkkürlər Artex-ə, özümüzə və əzizlərimizə can sağlığını yalnız arzu edə bilirdiksə, indi onu əldə etmək mümkündür. Əsrlərlə insanlar qara zirə, kurkumin və utindidən istifadə edərək ən ağır xəstəliklərdə belə şəfa tapırdılar. Qara zirə, mədə bağırsaq, ürək-damar xəstəliklərində, utindi, qadın və kişi xəstəlikləri, qurt və qurt yumurtalarının məhv edilməsi, kurkumini isə iltihab və oynaq problemlərində əvəzsiz vasitələrdir. Amma bu möhtəşəm üçlük bir araya gələrək Artex kapsulda cəmləşdi. Çünki bunların özünə məxsus spesifik dadı, spesifik ətri hər kəsə xoş gəlmirdi və insanlar onların dadına, ətrinə görə ondan istifadə etməkdən imtina edirdilər. Amma bunlar bir arada Artex kapsul şəkilində sizin üçün istehsal olunda. Artex kapsul bütün apteklərdə satışda var, apteklərdən soruşa bilərsiniz. Təşəkkürlər Artex-ə. Təşəkkürlər Artel-ə. Artel Mərkəzi Asiyada məişət texnikası və elektronika istehsalında liderdir. Şirkət 2011-ci ildə qaz sobalarının istehsalı ilə fəaliyyətə başlayıb. Hal-hazırda Artel tərəfindən istehsal olunan məhsul çəşidində ev üçün lazım olan hər şey var. Artel 20 növdən çox məişət texnikası, kondisionerlər, mikrodalğalı sobalar, mini sobalar, qaz və elektrik filtrləri, televizorlar, soyuducular, mobil telefonlar, quraşdırılmış texnika, toz soranlar, aspiratorlar kiçik məişət texnikalarda istehsal edir.
Artel yüksək texnologiyalar sahəsində yeniliklər yaradan və onları elektrotexnika istehsalında fəal tətbiq edən dinamik və davamlı inkişafda olan şirkətdir. Təşəkkürlər, Artel. Bizim ev mebel şəhəri Bakı-Sumqayıt şosesinin 7-ci kilometrində Riyad Ticaret Mərkəzində yerləşən 110 min kvadrat metr sahəni əhatə edən Bizim ev mebel şəhəri nəinki Azərbaycanda, Qafqazda ən böyük mebel kompleksidir. Bizim ev mebel şəhəri 70-dən çox brend mağazasını özündə birləşdirən, geniş avtodayanacaq sahəsinə malik, çeşid çoxluğuna və fərqli qiymət strategiyasına görə bənzərsiz ticaret məkanıdır. Burada İtaliya, Türkiyə, Polşa, Almanya, Çin, Malaziya və Azərbaycan istehsalı olan yumuşaq, yemək, yataq, gənc, mətbəx, ofis mebelləri də satılmaqdadır. Alıcılara xidmət göstərən mağazalarda avantqard, klasik, modern üslubda ən son dəbli mebellər təklif olunur. Hər birinizin büdcənizə və zövqünüzə uyğun olan mebel dəstərinin satışını təcrübəli satış menecerləri və dizayn mütəxəssisləri həyata keçirir. Davamlı və maraqlı endirim, yeni evlənənlər üçün sürpriz hədiyyələr, böyük park yeri olan Bizim ev mebel şəhərinə tələsin. Ağzının dadını və canının qədrini bilənlər min bərəkət, halal neymət ət və ət məhsullarını seçir. Çünki bu məhsullar min datda və ən əsası təmizliklə süfrənizə verilir. Bu kalbasa və sosislərin hazırlanması zamanı gigiyenik normalara ciddi nəzarət olunur. Üstəlik, olduqca geniş seçim imkanınız da var. Sevdim səni, imsak, ləziz, şəfalı, sarımsaqlı, mangalüstü sosisləri, sacüstü sosisləri, axodnici, toyuq ətindən sevimli, biberli, süb, zərif, quzu ətindən servilatlar və daha nələr, nələr. Bir sözlə, əsl damaq dadınızı məhz bu məhsullarda tapacaqsınız. Qoy hər zaman süfrənizi min bərəkət, halal, neymət bəzəsin. Və təşəkkürlər halallıqla bəslənmiş, halallıqla kəsilmiş mərcan toyuqları. Mərcan toyuqları hər cana faydası olan toyuqlardır. Biz öz mətbəximizdə mərcan toyuqlarından istifadə edirik və hər kəsə də tövsiyəmiz mərcan toyuqlardır. Mərcan toyuqlarının fərqli növləri, soyudulmuşu, ayrı-ayrı hissələrə bölünmüş şəklində və bax belə təndirdə bişirilmiş və təndirdə hissə verilmiş toyuqları da var. Süfrənizi mərcan toyuqları ilə daha da ləzzətli edin, çünki mərcan toyuqları təmizdir, keyfiyyətlidir, halaldır, təbiidir və standartlara görə yetişdirilir. Buna görə də bu yaxınlarda bir daha ISO sertifikatına layiq görülüb. Gigiyena qaydalarına tam riayət olunur. Buna görə də o toyuqların hər biri ayrı-ayrı özəllikdə və ayrı-ayrı özünə məxsus datda, tamdadır. Təşəkkürlər mərcan toyuqları və bütün dostlarımız. Mən isə keçirəm rəqiblərin yanına. Xanımlar, bir daha xoş gördük. Günay xanım. Elə bir bu çox çətin yemək oldu ya. Çox çətindir. Yəni bu yemək necə pişirmək? O hissə verilmiş toyuq, onu doğramaq, onu yanda pomidor, xiyar. Nəsə bir söz deyin. Ya bu söz doğrudan çox sadədir. O da pişirəlisi, nə var ki, bir dən kartı odur, siyah tüm pişirdim. Əslində, mən bu yemək kimi qəbul edəmdirəm, çünki xiyarı özü pişirməyib, pomidordur falan da, o dekor üçündür. Toyuğu da özü pişirməyib, kartoşkadır, o da özü pişirdi. Yəni, onu bir dən doğramağına əziyyət çəkib. Dənə qabığını sonra doğrusu. Xanımı daha hərəkətli istəyirəm. Xanım pişirsəydi daha yemək gözləmələrəm. Yaxşı yemək alırlar. Yaxşı yemək alırlar. Haradasa. Günay xanım, siz nə fikirləşirsiniz? Mən də o cür düşünürəm. Yəni, çox sadə bir şeydir. Orada... Yəni, yemək deyil də. Yəni, kartof orada qaynayana qədər. Nə yemək var orada? Bana indi nə yemək gələ bilər sizin qarşınıza bura? Mən sizin də fikirləşdim ki, o kartofla pomidoru falan o cür pişirəcək. Qovrar, aha. Elə də ola bilərdi. Elə fikirləşmişdim, amma çox sadə bir şey. İndi görək, Günay xanım nə pişirəcək? Özdə gözü bağlı şəkildə. Bəli, sürprizdir. Sürprizdir. Ümumiyyətlə, nə planlaşdırmışsınız? Mən tərəvəzli yenə fikirləşirəm ki, mən sadə şeylər sevmirəm. Alınsa da, alınmasa da, yəni bu verilişin formatı yemək pişirmək istəyir. Ölmək, sizə xırıldamaq var, ölməyir. Yəni bu şəkilmişəm ki, bu daha samballı bir yemək olsun. Bu sobaya görə ehtiyatda ol. Gəl belə eləyək. İstiyot hardadır. Sən o dağa çək. İstiyot? İstiyot götürmüşdün ki? Götürməmişəm. Yox. Hardadır o istiyot? İstiyot var ki burada. İstiyot yerindədir. İndi madam ki, madam ki, sən Jimmy-ni gətirmişsən, o zaman mən sənə həmin o Jimmy-yə görə nəsə hədiyə eləyə bilərəm. O, Jimmy-yə görə ya. Elə bir dənəcə istiyot vurarım ki, dadı gəlsin. Baba, bu istiyot. Bu da sizin yeməyiniz. İstiyotla qəşən onu necə lazımdır? Vaxta bir daha baxın. Vaxt 4 dəqiqə 55 saniyə. Hə, onda 2 dəqiqə qalsın elə. Hələ qalsın, pişməsində olsun. Ura tamam olanda deyəcəm, 50 saniyə də qalsın, ağzını tam bağla.
4 tam olanda deyəcəm. Hə, səbəbət elə, necə səndən var, nə yox, keyfin, halın. Bax, biz belə idi, işimizi görmüşük, qurtarmışıq, görmüşük. Məndə hər şey yaxşıdır, sənin Jimmy nə oldu? Jimmy, puuuuy! Jimmy-ni özüm götürüm, gəlin. Gəlin, dostlar! Ay, qız, əlin yana. Hoş gördük! Qırağından tur. Aynı də, Jimmy. Mən burada... Aha, buyur, buyur. Çox sadə bir yeməkdir, yəni, topa bir... Qeyr-adi bir şey yoxdur. O da ki, sulu çıxıb, yəni... Dadı pis deyil də, yəni... Düzdür, sul əksinə duzlu mən pis elədim. Yəqin ağız dadımıza uyğun... Mənə duzlu tərəfi. Hə, mənə duzlu tərəfi. Belə də... Arzu Həsənova, cəld aşbaz kimi tanınır. Ən çox sevdiyi məhsul balıqdır. Hesab edir ki, yeməyi dadlı edən duz deyil, sevgidir. Görünüşündən yaxşı yemək yaxşıyır. Püre pişib, kartoşka əzilib, yaxşıdır. Toyuq bilinir ki, hazırdır. Pürecinin də dadına baxaq. Yəni, qarniri yəqin ki... Elə də, nə deyim, yəni, yağı yoxdur, yəni püreydə ən əsas püre yağı, südü sevir, yəni olan heç biri bunun içində bilinmədi. Əzilməyi də biraz yaxşıdır, biraz da yaxşı deyil. Yəni, onun sonunda deyəcəm, niyə yaxşı deyil. O ki, qaldı toyuğa, toyuğu da hazırdır. Artıq anamın yeməyindən yoxdur, təkcə tamaşaçısı yox, həm də iştirakçısı olacaqsınız. Əlinin duzuna güvənənlər, əylənməyi, xoş mehriban yarışmağı sevənlər, ailə üzvlərinizlə birlikdə gəlin, yarışın və hədiyələr qazanın. Mama, bəlkə gedək. Və qonaqlarımızı bura dəvət etmək istəyirəm. Bura hər kəsin mətbəxidir. Hə, oyunun ikinci hissəsində
xanımlar yarışır. Xanımlar gözü bağlı yarışı möhtəşəm oynayır. Bilmirəm bu nədəndir, amma bu oyun, oyunun məhz bu növə xanımlarda daha yaxşı alınır. Sağ ol. Çünki biz xanımların hissiyatı güçdür. Çünki siz xanımlar... Mən uca davanla başlamışam. Avtomobil sürəndə işıq fora baxmadan, elə maşını sürə-sürə dodağınıza boya çəkən, gözünüzə sürmə çəkən, bir də ayılırsınız ki, tak! İş işdən keçdi. Nəsə, başqa maşınla... Salam, mələkim, mələki salam. Başlayaq? Bəli. Başlayaq. Amma elə edin ki, bu gün də burada... Tak! Yəni, mənim gözləm bağlıdır, bugün burada hər şey ola bilər, özünüzü hazır ilində yəni ki. Onda mən gəyim qıraqda bir yanı. Bəli, siz qeyd edə bilərsiniz. Mən iki dəqiqə vaxt başladır. Buyurun, Gülər xan. Gəl, düz, sola. Düz, sola. Sağ gözüm, götür. Daha bir daha pomidor götürmeyi 20 saniye vakit. Tez elə. Koy elə oraya, koy. Yavaş. Koy oraya, koy. Ya burada olmaz axı, çok su yardım. Aha burada. Tez koy. Kaç, tez elə. Gel. Tez. Biraz sola. Cev, son 28 saniye. Ne? Bir dəqiqəsi də var. Ne o? Sağ. Götür, aç sağ ol. Tez elə. Peki bu, ilk davandan çıkardardın. Sağ. Tez. Koy bir yere. Koy. Tez. Cem. Bak, bitir. Sol. Aşağı. Az. Ne? Sol, az. Ne? Gel. Cem. Dur, üstüne. Güray. Sala gay. Dur. Sağ. Biz sizə ayrıca onu kəsib o hissəyə götürüb verərik. Deməli, soğanı götürəndə bir dənə də onun içində biber qoydu. Dedim, indi daha Günay xanım görmür. Yəni, o elə fikirləşir, mən də görmürəm. Amma sonra adamın Allahı var, getdi, təzdən biber də götürdü. Ona görə də o içindəki o biberi də eyb yox, sayıram. Deməli, burada ədviyyatlar var. Ədviyyatların içində duz var, istiot var, sonra sumaq var, pul biber var, sarı kök var, soda var, nanə qurusu var. Yəni, bunların hamısı birlikdə bir ərzaq götürülür, ədviyyat kimi. Yumurta, baş soğan, balqar biberi, pomidor və... Bizə yağ lazım. Hissə verilmiş toyuq. Əsas məsələ yağ. Ayda, götürəmişəm. Ayda, görürsünüz ki. Mən gəlib verə bilər, haradan görürüm. İndi ona sonra baxarıq, görə indi nəyə yərik ki, o yağı da mən sizə hədiyə edə bilərəm. İndi ona baxarıq, Günay xanım. Burada 6 adlı ingredient var. Bunlar birlikdə 12 dəqiqə eləyir. Ən gec bişən məhsul isə yumurta. Pomidor da gec bişir. 4 dəqiqədə buna görə gəlirəm, bu eləyir 16 dəqiqə. 2 dəqiqə qarşı komandaya bağışladığıma görə, 2 dəqiqə sizə də bağışlayıram, 18 dəqiqə. 18 dəqiqə vaxt başladı. Bəs yağını inəyəcəm, nə də pişirəcəm? Sola, Günay. Günay, sola, tabanı. Günay, sol. Günay xanım. Bıçağı verərsiniz də. Bax, ağa. Gəl, tez. Bıçağı mən verə bilərəm. Sobanı mən yazdırıram, bıçağı mən verə bilərəm. Sola, o tərəf. Ağa, çiğnini gətirdiyinə görə... Günay, solun. Mən ona dedim ki, nə ürəyin istəyir sənə hədiyə edə bilərəm. Nə oldu? Göstərə bilmirəm. Hə, ağa Jimmy-ni gətirdiyinə görə mən ona dedim ki, nə ürəyin istəyirsən hədiyə edə bilərəm. İndi siz də Beyoncé-dan mı deyim, nə bilim, Jennifer Lopez-dan mı deyim, heç olmasa
Baxın da görün kim gətirə bilərsiz ki, mən də sizə ürəyiniz nə istəyir hədiyyə edeyim. Biz özümüz gəlmişik də, siz olmalısınız ki, başlasın. Bari mən deyirəm elə bəlkə bir dənə qəşəng bir dənə ifa eləyəsiniz özlə gözü bağlı. Xanəndələr hər zaman gözü bağlı oxumağı belə deyək, öyrəşiblər. Mən ona görə deyirdim ki, bu gün siz daha çox işin öhdəsinə gələrsiniz, çünki çox zaman xanəndələr gözü bağlı olur. Oxuyurlar da, oxuyanda onu yaşamaq lazımdır. Bəli, bəli, biz ucaq. Gəlin belə eləyək, bir dəmin qəşəm bir nəsə bir oxuyun bizi üçün. Ondan sonra mən sizə ürəyiniz nə istəyir hədiyə eləyim? Maşından başqa, evdən başqa. Olur. Oxuyaq da, oxuyaq, günah. Oxuyaq. Sən başla. Gəl. Sən başlayanda biz qalib oluruq. Sən başla ki, bəlkə bu yeni də qalib oluruq. Oxuyaq. Həh. Gəlin ad etmə böynək, sevimli dirdərin. Yollarını gözləyir, intizar gözlərin. Gəl, gəl yar, dirdar, qadal mən alım. Sənsiz gülməz eşqim, amalım ya. Gəl, gəl yada salma ey yar, ey vəfadar. Olub keçənləri hər nədir? Gəl, bilirəmmişəm yar, bilirəm yar, bilirəm hər günah məndədir. Bilirəm, hər günah məndədir. Eşqim, gözüm, yar yenə səndədir. Bəh, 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 təşəkkürlər. Heç kəsin gözü, heç kəsdə olmasın. Amma məndə də bir yağ var ki, o yağda da gözünüz qalmasın, mən verirəm bu yağı. Mən əlavə edə bilmərəm, amma yağı verirəm. Yağı götür ki, mən yağı. Yağı hədiyə elədim burada. Yağ, soldadır. Soldadır. Mən sizə çox narahatlıq burada yaratmayayım. Odur ki, mən dostlarımızdan məlumat verim. Siz də qəşən-qəşən yeməyinizi bişirin. Yox, təəssüf ki, siz burada kömək edə bilməzsiniz. Və verilişimizin baş sponsoru Akbar Çay. Akbar Çay şərqin ləzzət möcüzəsidir. Çay adası kimi tanınan Seylonun yüksək dağlıq bölgələrində yetişdirilir. Əllə yığılaraq ekspertlər tərəfindən seçilir. Əla təma malik olan tünd, qara çay müasir avadanlıqlarda gigiyenik şərtlərə əməl olunaraq istehsal olunur. Bu çayın növləri çoxdur. 100-dən artıq yarpaq və paket çeşitləri var. Ən özəlləri isə Akbar Pekoye, Akbar Gold, Akbar Big Leaf və Akbar Earl Grey-dir. Bu Earl Grey isə bergamont ətirlidir. Bergamont ətri ona bəy armudu meyvəsinin qabığından alınmış yağdan gəlir. Bergamont ətirli Earl Grey Akbar çayı 19-cu əsrdə İngiltərənin baş naziri Earl Grey tərəfindən məşhurlaşdırılıb və İngiltərədə bu çay sütsüz olaraq içilən ən zövqlü çaydır. Təşəkkürlər Akbar çaya. Artex-ə təşəkkürlər. Artex kapsul bütün apteklərdə satışda var. Əsrlərlə insanlar qara zirə, kurkumin və otindidən istifadə edərək ən ağır xəstəliklərdə belə şəfa tapırdılar. Qara zirə, mədə bağırsaq, ürək damar xəstəlikləri, otindi qadın və kişi xəstəlikləri, qurt və qurt yumurtalarının məhv edilməsi. Kurkumin isə iltihab və oynaq problemlərində əvəzsiz vasitələr idi. Sadəcə bunların özünə məxsus xüsusi dadı, ətri var ki, bunları hər insan qəbul edə bilmirdi və bu möhtəşəm üçlük bir araya gələrək Artex kapsulda cəmləndi və min dərdin bir dərmanı olaraq Artex kapsul bütün apteklərdə satışda var. Təşəkkürlər Artex-ə. Artel, Artel Mərkəzi Asiyada məişət texnikası və elektronika istehsalında liderdir. Şirkət 2011-ci ildə qaz sobalarının istehsalı ilə fəaliyyətə başlayıb. Hal-hazırda Artel tərəfindən istehsal olunan məhsul çeşidində ev üçün lazım olan hər şey var. Artel 20 növdən çox məişət texnikası, kondisionerlər, mikrodalğalı sobalar, mini sobalar, qaz və elektrik filtrləri, televizorlar, soyuducular, mobil telefonlar, quraşdırılmış texnikalar, toz soranlar, aspiratorlar, kiçik məişət texnikaları da istehsal edir. Artel yüksək texnologiyalar sahəsində yeniliklər yaradan və onları elektrotexnika istehsalında fəal tətbiq edən dinamik və davamlı inkişafda olan şirkətdir. Bizim ev Mebel şəhəri Bakı-Sumqayıt şosesinin 7-ci kilometrində Riyad Ticaret Mərkəzində yerləşən 110 min kvadrat metr sahəni əhatə edən bizim ev Mebel şəhəri nəinki Azərbaycanda,
Qafqazda ən böyük mebel kompleksidir. Bizim ev mebel şəhəri 70-dən çox brend mağazasını özündə birləşdirən, geniş avtodayanacaq sahəsinə malik, çeşid çoxluğuna və fərqli qiymət strategiyasına görə bənzərsiz ticarət məkanıdır. Burada Polşa, İtaliya, Türkiyə, Almanya, Çin, Malaziya, Azərbaycan istehsalı olan yumuşaq, yemək, yataq, gənc, mətbəx, ofis mebelləri də satılmaqdadır. Alıcılara xidmət göstərən mağazalarda Avangard, klasik, modern üslubda ən son dəvli mebellər təklif olunur. Hər birinizin büdcənizə və zövqünüzə uyğun olan mebel dəstlərinin satışını təcrübəli satış menecerləri və dizayn mütəxəssisləri həyata keçirir. Davamlı və maraqlı indirim, yeni evlənlər üçün sürpriz hədiyələr, böyük park yeri olan bizim ev mebel şəhərinə tələsin. Təşəkkürlər bütün dostlarımıza. Ağzının dadını və canının qədrini bilənlər min bərəkət, halal nimət, ət və ət məhsullarını seçir. Çünki bu məhsullar Mindatda və ən əsası təmizliklə süfrənizə verilir. Bu kalbasa və sosislərin hazırlanması zamanı hiqienik normalara ciddi nəzarət olunur. Üstəlik, olduqca geniş seçim imkanınız da var. Sevdim səni, imsak, ləziz, şəfalı, sarımsaqlı, manqal üstü sosisləri, sac üstü sosisləri, axodnisi, toyuq ətindən sevimli, biberli, süb, zərif, quz ətindən servilatlar və daha nələr, nələr. Bir sözlə, əsl damaq dadınızı məhz bu məhsullarda tapacaqsınız. Qoy hər zaman süfrənizi min bərəkət, halal, neymət bəzəsin. Və ən ləzzətli, ən dadlı və halal kəsilmiş toyuq axtarırsınız da, bu axtarışın nəticəsi yalnız və yalnız cana faydalı mərcan olacaq. Mərcan toyuqları bütün marketlərdə satışda var və keyfiyyətlidir. Təmizdir, halaldır, təbiidir, standartlara görə yetişdirilir. Buna görə də bu yaxınlarda bir daha ISO sertifikatına layiq görüldü ki, yeni qaydalarına diqqət edərək istehsal olunur, hava ilə soyudulur deyə bakteriyaların yaranmasına şərait yaranmır. Beynəlxalq halallıq sertifikatı da var. Quşlar yalnız təbii qidalarla yemlənir. Təşəkkürlər mərcan toyuqlarına. Düşəndə çeyninə o qara saçların dərin xəyalə dalıram. Baxdıqca doymuram, baxdıqca doymuram o məhcəmələ axşamlar, axşamlar. Mehdiyeva, sən davam elə. Hə, Günay, ardını sən getir. Günay, daha yaxşı oxuyurum, mahnı. Gün orta vaxtı nə axşam salmışsınız? Bəl, yox, bəldə, biraz, ay, sağ ol. Buna pomidor, yumurta, nəysə? Yaxşı, yumurta pomidor olsun. Ha, o başqa məsələ. Mən təkiləmişsiniz, ey məni? Yox, təkiləməmişsiniz, sadəcə olaraq. Siz göz yumulu pişirmişsiniz yemək. Göz yumulu pişirmişəm? Bəsdir, bəsdir. Siz biləsiniz, mən göz yumulu. Qoyumu qoy, yəni. Nədə də işlər görmüşəm, mətbəxtə. Nələr eləmişəm mən göz yumlu mətbəxtə? Canım sizə desin, toğuq qızartması. Bu nədir, mən başa düşürəm, bu niyə yapışı? Xəmir yayması. Qopaq da. Gözü yumlu hər adamın işi deyil, ət döymək. Qoy onu birinə, birinə qoy. Nəsə elə bir iki dənə. Nəsə də, yəni. Nəsə, dəndə nəsə var? Bizdə əllərim nəsə yemək pişirmiş. Nə istəyirsiniz? Haradasınız? Bu, qaval vuran əllə yemək pişirmək hər adamın işi deyil. Tadına baxa bilərəm. Tadına? Baxdı hələ bax. Baxdımıza var hələ. Yox, saxlamayın. Yox, düyməci basma olmaz. Amma gəlin, gəlin dadına baxın. Günah, bir dənə salfetka verir mənə. Qabaqda gəlin. Salfet qabaqda. Deyə burada dur. Səliqə necədir, bir mənim üçün səliqə? Səliqə, eyla! Halim deyil. Belə bir səliqə eləmə ki, burada 6-7 dənə qadın işləyib. Heç belə masanın üstündə bir dənə ləkə deyim sənə. Yoxsa nəsə bir yerdə bir zibilmi deyim, heç nə. Günay. Hər şey gül kimi. Vaxtında varsa toyuğun iplərini çıxar. Qalabənin olmaz. Bir bağlıcadan. Nə? Duz. Duz vurma, Günay, xahiş edirəm. Onu da heç qatmırıq. O heç eləmir. Yox, baxçaqlıyım. Baxdım, bitməsində qalmışdır. Bəlkə açıq bunu. 3, 2, 1, baxt. Dayandı. Baxdım, bitməsində düz 3 dəqiqə qalmışdı. Ay Allah, mən necə istedadlı qızım, fikir versiniz. Amma deyir, əyri oturaq, düz danışaq. Bəli, əyri oturaq, düz danışaq. Həqiqətən də. Möhtəşəmdir, çox gözəldir. Yəni, mərcanın məhz bax bu toyuğu çox əladır, çox ləzzətlidir. Özü də təndirdə hissə verilmişdir. Ona görə də bunun dadı tamam fərqli olur.
Buyurun. Peki biraz bu yemek hakkında da danışasınız. Hele bundan danışırdım da. Siz toyuktan danışırdınız. Günay hanım siz onu aparın, ben de bunu aparım. Çok sağ olun. Bunu bizden evvel kimse yiyip bu budur. Üzürüz ayında görmürüz. Bu nasıl Mercan əladır, onu yemeseydi olar. Şitdi. Yoxdu. Biberler böyüdü, pomidorun qabığı var. Yine gözü bağlı mı bacarım? Şitdi, çok şitdi. Şitdi. Arzu Həsənova. Cəld aşpaz kimi tanınır. Ən çox sevdiyi məhsul balıqdır. Hesab edir ki, yeməyi dadlı edən duz deyil, sevgidir. Bu nədir belə? Buna nə deyilə pomidor yumurtaya oxşayır, amma yəni biber, soğan, bu ətri pis gəlmədi, yaxşı gəldi ətri. Toyuq yenə əvvəlki kimi hissə verilmiş toyuqlarımız. Əla. Demək olar ki, duzu vabşaya yoxdur. Demək, duzsuzdur. Pomidor iri doğranıb, qabığı soyulmayıb. Biberlər də hələ ki, bərkdir. Yəni, biraz tələsiblər. Dəyərli həmkarım, şef aşbazlar içərisində yeganə qadın aşbaz, qadın və xanım şef aşbaz olan Arzu xanım, xoş gördük. Salam, mələkim. Arzu, bugünkü yeməklər düzün desəm məni çox təəccübləndirdi. İkisinin də görüntü olaraq gözəl görüntüsü vardı, amma mənə gələk ki, çox sadə yeməklər idi. Məhz səni qiymətləndirmən necə oldu? Bax, o maraqlıdır bizə. Yeməyin biri çox sadə hazırlanmışdı, birisində yenə əziyyətlər var idi deyə. Bunu seçdim. Hansıdır o? Pomidor, yumurta, soğanlı, biberi. Yəni, bunun içində indirgen çox idi. Yenə də təbriklər, xanımlar. Niyə püre ilə olan yox məhz bu? Çünki indi dediniz ki, gözü bağlı düzəldiblər. Yəni, suda törtlənmiş kartof əzilib, yəni datsız, duzsuz idi. Amma burada göz bağlı da olsa pomidor doğranılıb, göz bağlı, biber, soğan qovurulub, yumurta da qarışdırılıb, vurulub. Aha, yəni oradakı işə görə, işə görə, həm də bunun ətri də açanda, yəni düzdür, toyuqda datlıdır. Yəni toyuğu bir kənara çəkəndə, yəni yumurtalı yeməyi yiyəndə həqiqətən datlıdır. Təşəkkürlər, iştirakınızə görə gəldiyiniz üçün və Mərcan toyuqlarından hədiyələrinizi təqdim edirəm. Mərcan toyuqları halallıqla, təbiili ilə kəsilmiş toyuqlardır, təbii bəslənmiş və qigenik şərtlərə əməl olunaraq bəslənmiş toyuqlardır. İdə parfüm hər zaman hər kəsə ətir yox, məhz parfüm öz ətrini, ətir satmağı yox, məhz onlara öz ətrini təklif edir. Və baş sponsorumuz Akbar Çaydan, demək ki, bizim baş sponsorumuzdan simbolik olaraq hədiyələriniz var. Buyurun. Bir də ağrı heç zaman olmasın, əgər olarsa da, o zaman Artex-dən istifadə edin. Təşəkkürlər gəldiyiniz üçün, iştirakınız üçün. Maraqlı iştirakçıydınız və mən çox istərdim ki, sizi yenidən bir daha burada görüm. Və o zaman oyunun qaydası da tamam fərqli olacaq, amma çox maraqlı olacaq. Təşəkkürlər gəldiyiniz üçün. Xanımlar, sizinlə sağollaşmıram, çünki siz yarı finala keçdiniz. Və sizi bugün hədiyəsiz yola salıram. Niyə görə? Çünki əsas o mega sürprizə, o möhtəşəm hədiyəyə bir addımda irəli keçdiniz. Xəzər televiziyasının hazırladığı möhtəşəm hədiyəni qazanmaq üçün vaxt yavaş-yavaş azalır. Arzu, təşəkkürlər gəldiyin üçün, dəyərli və ədalətli qiymətləndirmən üçün çox sağ ol. Birazdan ölkənin Xit FM-i, Xəzər Xit FM-də Günnar xanım və mənim təqdimatımda dadlı şounu dinləməyi unutmayın. Hələlik! Mən çox istəyirəm fikir versin. Bizi daha doğrusu bəkdir. Ay Günka, sən mənə bərk denən, yavaş özün üçün evdə danışan kimi danışma. Pis göndürəm mənə. Günay, onu fikirləşmə, ben yemək fikirləşmə. Bir daha yox dedi. Allah'ım. Duran kim çəkib ömür boyu gülür? Bax, bizə qulaq asmayın.
Yaxşı kızlardı, hoşuma geldiler. Ben dedim baba, balam pis kızlardı. Qoy mən qalib gəlim, onun iş gəlsin. Yox da, yəni əli yanardı, o niyyətən. Yansı pişirə bilməsin. Anamın yeməyindən yoxdur verilişini izləyə bilməmisiniz. Oradakı maraqlı anları qaçırmısınız. O zaman Xəzər Media YouTube kanalına abunə olun və verilişimizi rahat-rahat izləyin.